Neurofeedback nədir? Neurofeedback şəxsin öz beyin dalğalarının dəyişdirilməsinə kömək edən bir öyrənmə üsuludur. Neurofeedback həm diaqnoz, həm də terapiya seansları üçün istifadə olunur. Diaqnoz aparatı dəyərləndirmə aparılır və bunun üzərində protokollar təşkil olunur və bu protokollara əsasən terapiya seansları tətbiq olunur. Diaqnoz olan zaman bu başlıq başa keçirilir və başlıq üzərində elektrodlardan istifadə edərək beynin qabıq hissəsindəki beyin dalğaları həmin bu elektrodlar vasitəsilə aparatımıza ötürülür və aparatımızda yüksək amplitud dalğalara çevrilərək monitor ekranına ötürülür. Monitor ekranında neuroterapist həmin o dalğalara baxaraq hansı dalğanın yüksək, hansı dalğanın isə aşağı olduğunu görərək dəyərləndirmə aparılır və həmin dəyərləndirməyə uyğun olaraq protokollar təşkil olunur. Protokollara əsasən terapiya seansları tətbiq olunur. Həmin terapiya seansları dəyərləndirməyə əsasən təyin olunur və 10 seansdan sonra təkrar müayinələr aparılır və bunun nəticəsinə uyğun olaraq yeni protokol dəyərləndirmələri aparılır və seanslar davam etdirilir. Dəyərləndirmə zamanı yüksək aldığımız beyin dalğaları nəticə olaraq indirilir. Hansı dalğalar ki bizə lazımdır, onları qaldırmaq. Biz həmin o dalğaların yüksəlişini görürük və arada olan problem aradan qalxmış olur. Təcrübələr əsasında öyrənilmişdir ki, diqqət əksikliyi pozuntusu və hiperaktiv olan uşaqlarda 85% hallarda müsbət nəticə verməkdədir. Yəni, bugünkü gün valideynlərimizə ən çox narahat edən problemlərdən biri də budur. Neurofeedback bununla yanaşı yuxu pozuntusu, depresiya, stres, yemək pozuntusu, miqren və baş ağrılarında, epilepsiya, obsesiv-kompulsiv pozuntuda istifadə olunur.